azadlığı, suverenliyi uğrunda canlarından keçən şəhidlərimiz hər zaman bizim üçün unudulmazdır, əbədidir. Tariximizin hər səhifəsində onların izləri var. Mirvarif Dilbazi Poeziya İctimai Birliği və Azərbaycan Qadın və İnkişaf Mərkəzinin birgə təşkilatçılığı ilə 44 günlük vətən müharibəsinin qəhrəman oğullarından biri şəhid Davud Qurbanovun doğum günü qeyd edildi. Bu anım günündə şəhidin ailə üzvləri, yaxınları və media nümayəndələri iştirak etdilər. Vətən uğrunda canından, qanından keçən oğullar əbədi yaşardılar. Tarixin hər səhifəsində onların adları var. Vaxt var idi, onun valideynləri ad gününü evində qeyd edirdi. Ancaq bugün şəhid Qurbanovun ad gününə vətən mübarək deyir, xalq mübarək deyir. 44 günlük vətən müharibəsində qəhrəmanlıq göstərən Davud Qurbanov da çox nümunəvi gənclərimizdən idi. ATV kanalında montajda işləyirdi. Mən haqda bir veriliş çəkmişdilər və onu montaj edəndə onun özü Soyköçü Qazağın işıqlı kəndindəndir. Görüb ki, mən də müsahibədə Qazaq adı çəkmişəm. O qədər istiqanlı idi, o qədər mehriban gənc idi ki, mənim nömrəmi alıb operatordan zəng eləmişdi. Güllü xanım, Qazağın arasındansız, biz də oralardanıq, bəlkə qohumuq. Mən şəhid analarının əllərindən öpürəm ki, onlar vətənin ağ gününə alqışlayırlar. Cənab Prezidentimizin rəhbərliyi ilə şanlı ordumuzun qalib gəldiyi 44 günlük vətən müharibəsində biz xalq olaraq, millət olaraq dünyaya qeyrətimizi sərgiləyə bildik. Belə qeyrətli oğulların sayəsində, belə vətən oğullarının sayəsində hər şəhid bir vətəndir, hər şəhid bir bayraqdır. Onlar vətən uğrunda şəhid oldular, vətən uğrunda getdilər. O necə deyərlər, Davudun elə özünün son sözü, son misrası o oldu ki, oktyabrın ikisi günü axşam o bizi ilə axırıncı dəfə telefondan uşaq elədi. Onda dedi ki, hələ siz mənlə fəxr eləyəşəsiniz. Ağlımıza gətirməzdi ki, Davud sabah şəhid olacaq. Əmin söhbətdən bir sutka keçdi və ən üçü günü Davudun Su Qovşan döyüşləri zamanı şəhid oldu. Şəhid oldu. Davud özü ailənin son beşiyi idi, amma çox cəsur uşaq idi. Azərbaycan Dövlət Neft Sənayesi Universitetini bitirmişdi. Bakalavr bitirdikdən sonra da magistratura pilləsini bitirmişdi. Ona görə də əskərliyə o 24 yaşında, 23 yaşında getmişdi. 24 yaşı onun hərbi hissədə tamamlanmışdı. Davud elə körpəliyindən vətənini sevən oğlan idi. Davudun bugünkü günü məsələn bütün evdə, muzeyində əşyalarını hara baxsaq təzə-təzə də görürük, tapırıq ki, onun qalstuku da birinci sinif oxuyanda qalstuku da bayraq şəklində idi. Döş nişanı bayraq şəklində idi. Çiyinində bayrağa bükülüb idmanda gedib qalib olub, orada da bayraq şəkli, bayrağa bükülüb. O həmişə hər yerdə bayrağını yuxarı tutardı. Həmişə deyirdi ki, bayrağı sevmək vətəni sevmək deməkdir. Vətəni sevmək isə ananı sevmək deməkdir. Cəmi 24 il yaş yaşadı. Amma mənalı ömür yaşadı. Bizim ancaq yeganə təsəllimiz, yenə deyirəm, oğul itirmək çox ağır bir işdir, çətin faciəli bir hadisədir. Amma yeganə təsəllimiz odur ki, qürur verici təsəllimiz odur ki, Davud şəhid oldu. Amma şəhid olmağı ilə də o qələbədə, qələbə çalıb şəhid oldu. Bizim burada lider məktəbimiz var, mən onu deməliyəm. Lider məktəbinin də tələbəsi olub bizim Davud Qurbanov, Tariyel oğlu. Ona görə biz həm qürur keçirirəm ki, buranın tələbəsi olub, həm də vətənimin şəhididir. Qəhrəmanlar şəhəri də Azərbaycan, fəxr eləyirəm. Bizim bu qadınlarımız, cəmiyyətimizin qadınları, yüzlərlə üzvü var. İndi hamı gəlməyib bugün. Hamımız bir nəfər kimi Davudun anım gününə yığışmışıq və əlimizdən nə gəlir, nəyə gücümüz çatır onu həll eləmişik. Davudun özünü görməsəm də, amma bizim şəbəkəmizin veteranları onun necə də
qəhrəman olduğu və igid olduğu barədə çox sözlər söyləmişlər. Və sözün əsl mənasında da bizim şəhidlərimiz qanı bahasına, canı bahasına torpaqlar uğrunda mübarizə apardılar. Azərbaycanın bərpası uğrunda, bütövlüyü uğrunda mübarizə aparmış bütün şəhidlərimiz üçün bir birlik olaraq bir şeir ithaf etmək istərdim onlara. Azərbaycanı sevin, sevin Azərbaycanı. Bugün odlu sevgiyə onun ehtiyacı var. Sevin odum, ocağım, evim Azərbaycanı. İntiki dərdlərinə eşqimiz əlac olar. Yaraları göynəyir, yaraları sızlayır. Bu millətin qeyrətli oğulları, qızları, sevgimiz xilas edər bugün Azərbaycanı. Azərbaycanı sevin, sevin Azərbaycanı.